Axşamınız xeyir olsun əziz tamaşaçılar, hər birinizi salamlayıram. Yenə də canlı efirdəyik, tanıdım səni deyik, bilirsiniz ki. Və bugün də çox maraqlı bir həftə olacaq. İnanıram, bugün iştirakçılarımız artıq get-gedə azalırlar. Görürsünüz, bura əvvəl doluydu, indi yavaş-yavaş. Bu nədir? Alqışlayalım mı? Sizin... Nə məsələdir bu belə? Hə? Nə məsələdir bu belə? Yəni onu saxlaya biləcəksiniz öz üstünüzdə. Yəni qalacaq o yoxsa yox? Qalacaq. Maşallah. Tanıdım səni qocaltdı hər kəsi valla. Bizi də qocaltdı, elə onları da qocaltdı. Və çox belə maraqla, çox belə zövqlə, çox həyəcanla hazırlaşmışıq bu efirimizə ki, sizlərə təqdim eləyə ən azı axşam-axşam bu saatlarınızı, 2 saatınızı bizə həsr eləyəcəksiniz. Bəri başdan söyləyim ki, yalnız və yalnız Azərsel abunəçiləri bizim iştirakçılara dəstək ola bilər, baxa bilər yuxarı, dəstək ola bilər, hamı baxsın. Amma ki, dəstək olanlar yalnız Azərselçilər olacaqlar. Bilirəm ki, 4 milyon yarımdan çox artıq abunəçisi var. Odur ki, diqqətli olun və iştirakçılarımıza səs göndərməkdə davam edin. Bunu bəri başdan söyləyəm. 86-101, 86-110 və 86-120 iştirakçıların SMS nömrələridir və iştirakçının, bəyəndiyiniz iştirakçının SMS nömrəsini yazıb, bax, söylədiyim bu nömrələrə göndərəcəksiniz. Bir gürültülü alqışlarınız gəlsin musiqiçilərimiz üçün. Akşin Tarelovunun bədii rəhbərliyi ilə adı hələ də bəlli olmayan qrup Akşin Tarelovlu Fərid Kərimli, Xədicə Həsənova, Çingiz İbrahimov, Soltan Əliyev, Anar Vəliyev, təşəkkürümüzü bildiririk. Sən adın demədin. Adı nə idi onun? Cavid. Cavidə təşəkkürümüzü bildiririk. Bir gürültülü alqışlarımız dəyərli müsiflərimiz üçün gəlsin. Baxmayaraq ki, mən artıq sənəti ilə sözünü deyən Respublikamızın əməkdar artisti Abbas Bağırov. Deyəcədim ki, əvvəli gətirdim ki, baxmayaraq gənclə, amma çox böyük nailiyyətlərə əldə edib, uğurlar əldə edib və kifayət qədər də fanat ordusu var. Eşq olsun sizə, Abbas. Təşəkkür edirik ki, gəlmişsiniz. Abbasla biz Beyləqanda bir yerdə olmuşduq və o günləri xatırlayan da çox xoş anlarıydı, təbii ki. Və təbii ki, yenə də Respublikamızın əməkdar artisti, dəyərli bəstəkarımız, gözəl sənətçimiz Elza Seyidcahan. Çox gözəlsiniz bugün də. Sponsorlarımıza dərin təşəkkürümü bildirmək istəyirəm. Bizim yeni sponsorumuz da var, bu haqda da danışacağım, amma ilk öncə Milla süd məhsullarına dərin təşəkkürümü bildirəm. Ən çox içilən, ən çox bəyənilən, ən çox yiyilən Milla süd məhsulları. Sənə minnətdarıq ki, ən azı vitaminlərlə zənginsən və bizimlə bərabərsən. Xalq təbabətinin siması, təbii üsullarla müalicə mərkəzi Nərgiz klinikasına təşəkkürümüzü bildiririk. Və təbii ki, ən gözəl yuyucu tozu olan Ariel bizimlədir. 2 ildən çoxdur ki, Ariel'in simasıyam və nəhayət ki, Ariel yenə də gəldi və bizlə bərabər də artıq sponsorluğa başlayıb. Biraz öncə, biraz sonra daha doğrusu Ariel haqqında informasiyalarımı sizə çatdıracam əziz tamaşaçılar. Qısa bir aradan sonra biz başlayırıq. Verilişin sponsoru Milla süd məhsulları. Sən vitaminlərlə zənginsən. Nərgiz klinikası, xalq təbabətinin siması. Ariel, qüsursuz təmizlik. Və birazdan əziz tamaşaçılar, səhnədə Cahangiri görəcəksiniz. Amma kostüm nə qəşək görsənin rəngi. Özüm baxdım, xoşuma gəl. Mənə verdin də. Bu dəfə də bunu gəldin ki. Qurbandı sənə. Və Abbas, təşəkkür edirik ki, gəldiniz. Təklifimizi qəbul elədiniz. Tamaşaçılarımızı yəqin ki, salamlayacaqsınız. Hə də, cəmaatı salamlayacaqsınız. Mən istəyərdim bir daha təşəkkürümü bildirim. Dəvətiniz üçün. Bu günlərə inanıram ki, çox gözəl bir veriliş olacaq. Burada əyləşən bütün dəyərli tamaşaçılar da salamlayıram və bütün iştirakçılara uğurlar arz edirəm. Çox sağ olun, Abbas, təşəkkür edirik sizə. Elza xanım, sizə də təşəkkür edirik. Mən də əlbəttə, doğrudan, mən əlbəttə hər həftə olduğu kimi Pərviz Mirzəyevə təşəkkürü bildirirəm. Əlbəttə, tanıdım sənin üçün, biz xüsusi hazırlaşırıq və yeri gəlmişkən Ləzginkə qrupuna çox pərəstiş edirik, SMS-lər yolda. Bəli, hal-hazırda isə səhnədə mən istəyərdim ki, bəri başdan bir şey deyim sizə, tamaşaçılar, indi Cahangir çıxış eləyəcək, amma ilk öncə istəyərdim ki,
səsim deyəsən get-gedə batır, ona görə məni çox danışdırmayın. Və yenə söyləyirəm, Azərsel nömrələrindən dəstək olacaqsınız. Hal-hazır ki, səs faizlərinə görə ilk üçlüyü deyirəm. Neftçalardan olan Kənan Cəfərov, Laçından olan Minaya, Kürdəmirdən olan Fərman ilk üçlükdədir. Alqışlayırıq ürəkdən. Və son üçlükdə olan iştirakçılarımız Ləzginka Rex qrupu, Hürü və Mehdi bacı qardaşları Ağcabədidən və Həmayıl Bərdən. Alqışlayırıq ürəkdən. Və bu ilkdir, bu son deyil əziz tamaşaçılar. Biz başladıq. Diqqətli olun, Cahangirin tanıdım çarxına baxıq. Cahangir Əliyev, bir səs üçün 86-101, 10 səs üçün 86-110, 20 səs üçün 86-120 nömrəsinə 4 yazıb göndərin. Bir saat elə bana bana gəl, bana bana gəl, bana bana gəl. Nə oldu da qutarmı? Başlayınız ağrım, mən biraz xəstə idim. Xəstə idin deyin, təkrar oxuyurdu, yoxsa nətər? Yox, biraz yeşidmirəm ona görə. Yox,
bunu nə qədər çox elədi, elə bil, hə, bana, gəl. Ya, biraz harada səhv, səhv deyilik əslində, yadına düşmürdü, mahnının ikinci bəndi. Orada ilişim qalmış. Dağlarda məskən. Sonra da başqa cürlük. Hə, hə, səsini istəyəcəksin. Hə. İlk növbədə bu dəyərli sənətkarlar, bəli, musikçilər. Bəli, Araz Araverdiyev, səni, Altay Niftəliyev. Bəli, müşahid elədilər, alqışlıya qurayla. Əziyyət çəkirlər, hər həqiqdən. Sən hələ bir özün səs istə Lerikdə? Mən bütün Azərbaycandan səs gözləyirəm. Sonra kimlərdən səs istəyirsən? Bütün Cənub zonasının məşhurlarından səs gözləyirəm. Aha, sonra? Balıqlan müəllimdən, Canəli müəllimdən. Arzu Mələyindən, Nazənindən səs gözləyirəm. Bütün Azərbaycan xalqından səs gözləyirəm. Nə istəyirsiniz məndən? İstədim də. Cahangir elə bir ki, tamam. Cahangir... Sabir Əliyevdən səs gözləyirəm. Sürail Məmmədovdan səs gözləyirəm. Bəli. Biz səni alqışlayırıq Cahangir. Elə bir ki, bugün Cahangir sanki notları görürdü, hə Abbas? Elə bir... Yox, bir şey... Bana-bana gəl. Yəni o bütün mahnını başdan ayağa elə deyil. Bana-bana gəl, qaçma gözəl. Bana-bana gəl. Yəni elə deyil mahnında. Yəni çalış onları hamısını ümumiyyətlə çox aktyorluğu da yeri gəlmişkən. Aktyorluğu çox gözəldir. Yəni sənin yaşın artıq. Sən bizim üstümüzə niyə qışqırırsan ki, səs istədin də, bəsdirin. Mən sənə deyirəm səsə, sən özünə səs də ki, qal da burada. Yox da, hərdən bir zarafat lazımdır da, zarafat. İndi biz baxarıq, görək, Lerik səni bu səs vermədən sonra hansı yerə gətirib. Sonuncu yerdəsən, 8-ci. Səsi ona görə istəmək lazımdır canım. İnşallah. Səs istə, çoxlu səs istə. Biz sənin üçün çalışırıq, sizlər üçün çalışırıq buradakı. Səs gəlsin sizə, yaxşı mı? Hal-hazırda sona qalan 3 nəfərin adını çəkəcəm və ayağa qalsın. Təbii ki, onlardan biri Lerikdən olan Cahangirdir. Kənan, bayaq birinci yerdən, indi sonuncu yerdəsən. Görürsən mi, səs vermə necə dəyişir? Və Ləzinkər X qrupu, qalxan zəhmət olmasa. Ən az SMS gələn iştirakçılar sizlərsiniz və sizi dəstəkləyənlər demək olar ki, yoxdur, çox azdır. Bayaq həftə ərzində gələn SMS-lərə görə sən birinci yerdə idin, indi isə artıq sonuncu yerdə sən Kənan və Ləzinkər X qrupuna da bu aiddir. Və onu söylüyüm ki... Həm də səs istəmək, səs istəmək. Yəni o demək deyil, indi Cahangir elə dedi ki, yəqin elə tamaşaçılar başa düşərlər ki... Biz burada məcbur edirik, səssizdə ha Cahangir. Səs, sən səsi səni dinləyən, səni izləyən tamaşaçıdan istəməlisən ki, səni dəstəkləsinlər və müəyyən pilliyə gətirib çıxarsınlar. Bəli. Yəni sən indi 8-ci yerdəsin. Sizcə Lerik dəstəkləyəcək Cahangiri? Mənə gələk dəstəkləməlidirlər, çünki çox yaxşı ifa elədi, mən çox hoş oldu. Ötən həftə birinci idi Lerik, Lerik birinci idi, Ağcabədi ikinci idi, amma bu həftə bilmirəm, belə getsə Lerik deyəsin sonuncu olacaq. Leriklilər, aktiv olmalısınız. Məncə bu həftə də Lerik birinci olacaq. Mən inanmıram, amma bu həftə Lerik birinci olsun. Bəlkə mahnını uzatmasaydı birinci olur. Bilmirəm, yəni bana gəl, qaçma gözəl, o qədər dedin ki, Leriklilərin ürəyi çəkildi, inanmıram səni birinci eləsinlər. Lerik inanmıram birinci olsun bu həftə. Uğurlar arz edirik sənə. Hürü, hal-hazırda qarşımızda Abbas çox belə maraqlı iştirakçılarımızdan biri var. Hürü, necə hazırlaşmışsınız? Yaxşı. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Biz siz dəyərlilərimizi salamlayırıq və biz yaxşı hazırlaşmışıq yəqin ki. Bunların dəyərlisiniz. Bunların bir işi var idi, birazdan deyəcəm nə işidir. Reklamlardan dərhal sonra. Yetər ki, iştirakçılarımıza dəstək olun, əziz tamaşaçılar, yalnız və yalnız Azərsel nömrələrindən iştirakçılara 86-101-ə, 86-110-a və 86-120-yə SMS göndərəcəksiniz. Altı Milla südü. Ooo, Milla. Aa, Milla. Harap hırsız, besmen. Sağ ol dostum. Milla, ən yaxşısı ilə paylaş. Bir yerimiz ağrıyanda çox vaxt dərman içməli oluruq. Həyatın rəngləri də tam solur. Özümüzün də dərmana çevrilməmiz ola bilər.
Amma başqa yol da var. Bu tibbin təbiətdən gələn bir tövhəsidir. Nərgiz Klinikası. Kimyəvi dərmanlardan uzaq olaq. Təbii üsullarla müalicə tam zərərsizdir. Şəfanızı təbiətdə axtarın. Nərgiz Klinikası. Təbiətin bəxş etdiyi sağlamlıq. Bir yükləmədə paltarları Jotsu-da belə təmizləmək üçün nə qədər yuyucu toz lazımdır? Samsung ilə keçirdiyimiz testlər nəticəsində müəyyənləşdirdik ki, bu miqdar bir ölçü qabının tövsiyə edilən həcminə bərabərdir. Samsung Jotsu-da belə qüsursuz təmizlik üçün bir ölçü qabı Ariel tövsiyə edir. Ariel paketlərindəki qızılı ölçü qabını tap, 100 ədəd Samsung paltar yuyan maşınından birini qazan. Həm nəfis nəm keks, həm bol şokolad. Etiadicto Intense. Özünü sevindir. Bu nə dalmışsan? Oh, qırmızı turp zavod çörəyi. Heç olmasa mən istədiyim göy bağlamada adını da yazıb vermişdim sənə. Yeni Zelandiyadan onu almışsan. 5 kiloluq. Westgold 100% təbii kərə yağı. Axır ki, sən bir dəfə də olsa mən istədiyimi aldın. Dür ilə zərf qədri qiymət misli tək atsan edib. Çox gəzib dildən dilə. Ta xalqın dastan edib. Yer üzündə çox gözəllik insana açmış qucaq. Seyr edib dəhri bəşər, simuzərə salmış maraq. Simuzər salmış kəməndə zövqü bir səyyad sayaq. Sehri tilsim tək, bəşər övladını heyran edib. Gözləri ofsunluyubdur, şaha xas cahıl cəlal. İndi əl çatmaz deyil kim, gerçək olmuş bu xəyal. Bir hədiyə istəsən, getmə uzaq. Gəl, şahdan al. Dostu yara xidmətin, çün şah özü elan edib. Snickers. Aclıq güc gələndə sən o sən deyilsən. Dayanma Snickers-lə. Martın 10-una dək Sabine Parfumeriya kosmetika mağazalarında 25% ədək endirim. Sevdiklərinizə hədiyyəni Sabine mağazalarında seçin. Sabine, hər bayram sizinlə. Zao, istəyirəm ki, nişanımız, pınayaqdımız, toyumuz çox səviyyəli və fərqli olsun. Gəlin paltarım çox qəşəngi olsun və ancaq məndə olsun. İstəyirəm ki, rəfiqələrim mənə paxırlıq eləsin. Çox istəyirəm, Zao. Alegria, gözəl arzularınız var. Çoxdan bəri səbirsizliklə gözlədiyiniz zaman nəhayət ki yetişdi. Möhtərəm möminlər, Qafqaz Müsəlmanları İdarəsi sizi müqəddəs həc ziyarətinə dəvət edir. Sənədlərin qəbulu başlanıb. Əlavə məlumatları 492-88-48 və 437-15-71 saylı telefonlardan əldə edə bilərsiniz. Tələsin, yerlərin sayı məhduddur. Sənədlərin qəbulu 1 iyul 2013-cü il tarixinə dək aparılacaq. Allah ziyarətinizi qəbul etsin. Tezliklə. Milla süd məhsullarından danışacağım əziz tamaşaçılar sizə. Biz davam edirik, tanıdım səni ki, davam edir və hal-hazırda mənim yanımda çox dadlı, ləzzətli, keyfiyyətli, ən çox yeyilən, ən çox alınan, ən çox bəyənilən. Bax, burada bilirsiniz ki, südün tərkibində şəkər var. Bax, bu da şəkərli xəstələr üçün ziyanlı ola bilər. Amma Milla süd məhsulları brendi sizi də düşünüb, şəkərdən əziyyət çəkən insanlar sizin üçün laktozasız süd istehsal edir. Bax, görün sizi belə kim düşünə bilər? Yalnız Milla düşünə bilər.
düşünə bilər. Məşhur Milla brendi öz keyfiyyətli süd və süd məhsulları ilə müştərilərin bir nömrəli seçimidir. Yüksək və ən müasir texnologiyalarla təbii süddən hazırlanan Milla məhsulları sağlamlığımız üçün faydalıdır. Bu məhsullar kalsium, A, B, B12 vitaminləri ilə zəngindir. Milla südləri mükəmməl şəkildə qablaşdırılır. Bunu artıq gözünüzlə görürsünüz. Milla'nın, deməli, dünyanın qida sənayesi üzrə inkişaf etmiş 10 ölkəsinin süd məhsulları üzrə mütəxəssisləri də Milla'nın müasir standartlara tam uyğun olduğunu təsdiq ediblər. Milla süd və süd məhsullarının 80-dən artıq çeşidi var. Milla, bilirsiniz, qarşıdan Novruz bayramı gəlir. Bax, bu bayramlar ərəfəsində xüsusi məhsullar istehsal edir, bayrama uyğun məhsullar istehsal edir və bizlərə təqdim edir. Milla'nın yoğurtları, Milla'nın qatıqları, Milla'nın südləri, Milla'nın, bax, belə gördüyünüz balaca qablaşdırmada olan südləri, belə xamaları o qədər dadlı ləzzətlidir ki, buda da bu ləzzətə heç bir süd məhsulu çata bilməz. İnanın, tam səmimi söyləyirəm, qatıqlarına söz ola bilməz, yoğurtlarından da yemişəm, südündən də içmişəm. Ona görə də məsləhət görərdik sizə ki, vitaminlərlə zəngin olan Milla süd məhsullarından dadasız. Nərgiz Klinikası, xalq təbabətinin simasıdır Nərgiz Klinikası. Nərgiz Klinikasında professor və həkim Lalə Allahverdiyevanın rəhbərliyi ilə bütün nevralgik xəstəliklərin müalicəsi həyata keçirilir. Həmçinin Azərbaycanda ən yeni, heç bir klinikada olmayan İspaniyadan və Almaniyadan gətirilmiş allergik panel prekteslər istifadə olunur. Klinikada arz olunmaz tüklərdən bir dəfəli xilas olmaq üçün Amerikanın Candela firmasının ən son modeli Kantle Laser Pro Aleksandrit Lazer Epilyasiyası da mövcuddur. Qarşıdan gələn 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə həmin gün xanımlarımıza 80% endirim olacaqdır. Bax, bu prosedurda Nərgiz Klinikasında ödün yolması zonsuz üsulla aparılır. Orqanizmdə olan xolesterinin miqdarının azalması, toksinlərdən təmizlənməsi, öd yollarının qəbizlik, lyamblyanın orqanizmdən təmizlənməsi təbii üsullarla aparılır. Ünvan, Sabit Rəhman küçəsi 11, telefonlar 012-541-7070, 012-541-7272 və 050-055 mobil operatoru ilə 319-81-22. Digər sponsorumuzdan isə səhnədə danışacağım sizə. Bəli, əziz tamaşaçılar, bildiyiniz kimi artıq Ariel bizlə bərabərdir. Ariel yuyucu tozunun qəşəng bir kampaniyası var. Ötən il bu kampaniyada mən iştirak etmişdim və çox maraqlı bir kampaniyaydı. Evlərə getdik, xanımlarımıza başa saldıq ki, bu kampaniyada necə iştirak etmək lazımdır. Ümumiyyətlə, indi o kampaniya haqqında sizə məlumat vermək istəyirəm. Ariel-dən daha 100 ədəd paltar yuyan maşın əldə edə bilərsiniz. Bu hədiyyə olaraq sizə təqdim olunacaq. Yetər ki, Ariel alasınız. Ariel qızılı ölçü qabı kampaniyasını bu ildə davam etdirir. Bu kampaniyanın şərtlərinə əməl etsəniz, paltar yuyarkən nə qədər yuyucu toz lazım olduğunu öyrənəcəksiniz. Üstəlik, paltar yuyan maşını hədiyyə qazanmaq şansınızı əldə edəcəksiniz. Belə ki, kampaniyanın davam edəcəyi 6 ay ərzində 4, 5 və 6 kiloqramlıq Ariel paketlərindən çıxan qızılı ölçülü qabını, qızılı ölçü qabını tapanlar Samsung paltar yuyan maşını hədiyyə qazanacaqlar. Alqışlayırıq ürəkdən. Belə qızılı ölçülü qablar yalnız 100 Ariel paketində yerləşdirilib. Qalan paketlərdə isə mavi rəngdə, yəni mavi rəngli ölçü qabları var. Həmin mavi qablar paltar yuyarkən Ariel yuyucu tozunun miqdarını düzgün müəyyənləşdirməyə imkan verəcək. Bilirsiniz ki, biz işlətdiyimiz su cod sudur və bu da paltarlarda su fəsadını göstərir. Ona görə də o miqdarında gərək yuyucu tozdan istifadə edək. Bax, Ariel də sizə bu göy qabda olan, mavi rəngdə olan yuyucu qablarında ona görə, yəni daha doğrusu ölçü qablarını ona görə təqdim edir ki, ölçünün miqdarını biləsiniz, tozun miqdarını bilərsiniz və paltarlarınızı yuyarkən nə artıq, nə də ki, az tozdan istifadə eləyəsiniz. Qızılı qabları isə kimin bəxtinə çıxsa, o Samsung-dan paltar yuyan maşın qazanacaq. İnşallah biz alqışlayın da bu dəyərli bir kampaniyanı və İnşallah önümüzdəki həftələrdə kim qazansa biz dəvət eləyəcəyik, elə canlı-canlı gözünüzün qarşısında sizlərə təqdim eləyəcəyik. Hal-hazırda isə siz tamaşaçılar Hürü ilə Mehdinin tanıdım çarxına baxırıq. Mehdi Məmmədov və Hürü Məmmədova. Bir səs üçün 86101, 10 səs üçün 86110, 20 səs üçün 86120 nömrəsinə 6 yazıb göndərin. Gecə keçər gedər
Bir də oxu da başlanğıcından bir bənd, nə olar? Doğrudan çox gözəl giriş verirlər mahnılara. Bir bir bəndin bir də oxu da. Ürəkdən əl çalın alqışlayın. Bir də bir də bir də bir də bir də bir bəndini, bircə bəndini, nə olar? Heç vaxt bunu deməmişəm. Mən xahiş edirəm. Mən səs istəyirdim. Mən səs istəyirəm. Mən bax bizə baxanlar varsa, məni bir belə də olsa çox istəyənlər varsa hürriyyə ilə səs göndərsin. Mən çox xahiş edirəm. Sizə Hürü Məmmədova. Mehdi Məmmədov. Mən belə ifa, belə yaşda, belə gənclərdən bu günə kimi eşitməmişdim. Və belə istedadlı ifa eşq olsun sizə. Sizin müəlliminiz kimdirsə? Sizin müəlliminiz kimdirsə, sizə belə gözəl oxumağı kim öyrədibsə, çox gözəl. Eşq olsun. Eşq olsun sizə. Hacı Bədi, sizə qurban, Hacı Bədi. Uşaqlara dəstək olun, bunlar belə qala bilməz. Zövqünüzə də söz ola bilməz. Mahnı seçimi və onu necə aranjmanı və onu müşahidə eləməyi və hətta müşahidə eləyə də özü üstündən oxuma. Bu doğrudan da çox çətindir. Mən çox xahiş edəcəm bütün tamaşaçılardan. Dəstəkləyin belə istedadlıları ki, belə istedadlar irəli olsunlar. Bravo. Ən maraqlısı da odur ki, tək alətdə, yəni ki, sizə bir ritm də yoxdur burada. O qədər siz gözəl ifa edirsiniz ki, sanki elə bir orkestr. Və səsinizi istəyin. Aferin sizə. Və Zarbi, bir neçə söz demək istəyirəm, üzr istəyirəm. Bugünə qədər bizə dəstək olan ATV kanalına dərin təşəkkürümüzü bildiririk. Başda rəhbərlik və bütün texniki heyətə dərin təşəkkürümüzü bildiririk. Başda siz, Faiq bəyə təşəkkürümüzü bildiririk. Yəni bizim üzərimizdə əməyiniz, zəhmətiniz çox böyükdür. Və bugünə qədər biz burada ifalar göstərmişik. Buna görə atama təşəkkürümüzü bildiririk. Çox sağ olsun.
Və Zahar bəy, ayın 28-i anamın doğum günüdür. Biz buradaydıq, onu təbrik eləyə bilmədik. Ekran vasitəsilə anamı təbrik eləyirəm. Təbrik eləyirəm. Allah ona can halal olsun. O ananın əllərindən öpürəm. Qarşısında baş əyirəm ki, sizin kimi tərbiyəli, əxlaqlı, mədəni bir övlad dünyaya gətirib və Allaha da təşəkkürümü bildirirəm. Çox sağ olun, bilirəm sizə belə istedad verir. Və gözəl, zövqlü musiqiçi. Bəli, bəli. Anamın timsalında bütün analar üçün mən bir mahnı ifa eləmək istəyirəm. Ama sonra ses isteyen de eləyərsən onu. Sen sesini istən. Ana rayondadır, buradadır. Rayondadır. Elə yaxşı. Analara da oxu günən ama kısaca. Kısaca. Ona yollayardı. Bu akçiçəyimin çiçəkləri ana burada olsaydı. Biz ona yollayardı. Canım ana. Sən bizi yaxşıdır, qutar. Allah eşkinə, qutar, qutar. Ay, öləcəm vallaha qutar. Mən belə oxumaq hələ görməmişdim. Sən demək, qutaxmamışdın bunlara. Səsini istə. Olar mən bir daha səs istəyim? İstə. Mən çox xahiş eləyəcəm bütün bizi izləyən dəyərli tamaşaçılardan. Vallaha deyirəm, belə istedadlar çox az gəlir. Çox az görürük. Özdə... düz gənclər çoxdur, istedadlı gənclər çoxdur, no, beləsi bir dənədir. O da ATV telekanalında tanıdım səni də. Çox xahiş edəcəm. Səs verin, dəstəkləyin. Və geri gəlmişdən, ötən həftə Abbasın mahnısını oxumuşlar. Düzdür, Abbas bağlı. Səsini istəsən qoy, buyur. Ağcabədidən, onun bütün kəndlərindən və bütün Azərbaycandan səs gözləyirik. Və görək, indi neçənci yerdəsiniz? Hələ ki 6-cı yerdəsiniz, amma əziz tamaşaçılar, 6-cı yer sonluğa yaxın deməkdir. Çox xahiş eləyərdik. 6 yazıb 86-101-ə, 86-110-a və 86-120-yə göndərin ki, bu balalarımız bu həftə burada qalsınlar. Alqışlayırıq və Minayəni səhnəyə dəvət eləyənə qədər biz onun tanıtım çarxına baxırıq. Minayə Şirinova, bir səs üçün 86-101, 10 səs üçün 86-110, 20 səs üçün 86-120 nömrəsinə 2 yazıb göndərin. Səhnədə də əziz tamaşaçılar hazırlaşır. İstiqamətləndirin, qoy düzgün... Ay bala, istiqamətləndirin, qoy düzgün ifadəsin. Laçından olan iştirakçımızdır. Amma Ağcabədə məskunlaşıb. Və bugün həm Laçını... Dəstək verir. Bəli, dəstək olar. Buyur, Minayə. Açın. Thank you.
Minayəm, görək bu EFA'dan sonra neçənci yerdə olacaqsan, amma biz bunu reklamlardan sonra biləcəyik. Odur ki, əziz tamaşaçılar, reklamlara baxırıq. Azərsel abunəçiləri ekrana yaxın əyləşin, görəsən, hələ ki 3 iştirakçı çıxış eləyib, bunlardan biri Lerik, Ağcabədi və Laçın. Hansı qabaqda olacaq? Lerik, Ağcabədi yoxsa Laçın? Görəcəyik onu reklamlardan dərhal sonra. Milla süd məhsulları, Nərgiz klinikası, Ariel'in sponsorluğu ilə tanıdım səni ki, reklamlardan sonra davam edəcək. Yoğurtumu kim götürür? Sabahın xeyir, baba. Ha? Araya söz qatmayın. Haradadır? Ne baxırsınız? Mən bir şeyə süt içirəm, yoğurtunu yiyirəm. Ən yaxşısı ilə paylaşmaq lazımdır. Milla, ən yaxşısı ilə paylaş. Bir yükləmədə paltarları cod suda belə təmizləmək üçün nə qədər yuyucu toz lazımdır? Samsung ilə keçirdiyimiz testlər nəticəsində müəyyənləşdirdik ki, bu miqdar bir ölçü qabının tövsiyə edilən həcminə bərabərdir. Samsung cod suda belə qüsursuz təmizlik üçün bir ölçü qabı Ariel tövsiyə edir. Ariel paketlərindəki qızılı ölçü qabını tap, 100 ədəd Samsung paltar yuyan maşınından birini qazan. Mənə inanacaq, ona elə baxarıq. Nə varsan? Zəng eləmə. Zəngi haşladığım pula evin ikinci mərtəbəsini qaldırarsan, ha? Özümüz düzəldərik. Hə, karbüratordan magnitofona gedən şunuru yoxlayıbsa? Ə, birincisi bunun evi iki mərtəbədir. İkincisi? Ə, qadanı alıb. Ə, sən Azərsellisən, ey? Bölgələrdə ikinci dəqiqədən sonra pulsuz danışırsan. Pa, telefon qoy qulağına. Rahat danış. Başa düşdün? Yaşa! Yaxşıya inan, Azərsellə yaşa, daha yaxşı yaşa. Mən Twix-in sağ çubuğunu sənə təsəri kimi yaratmışam. Təsəvvür edin kövrək peçeni, qatı karamel və üstündən südlü şokolad. Sol çubuq bunu heç yuxusunda da görməyib. Twix, hər ikisinin dadına bax və kimin tərəfində olduğunu seç. Onun gözəl dadı günün hər bir vaxtı. İstər nahar, istərsə də şam yeməyində bütün yeməklərə əlavə ləzzət qatır və milli mətbəx sevərləri bir masa arxasına yığır. Çünki bu, üçinəkdir. Mətbəximizin ləzzətli sahibi üçinək bizim hər günümüzə ləzzət qatır. Üçinək, mətbəximizin ləzzətli sahibi. Azərpoçt, hər yerdə. Atam fermada işləyir. O deyir ki, ferması da dadlı olur. Bura Azərbaycanın ən böyük fermasıdır. Fermaya 3000 inək gətiriblər ki, süd hamıya çatsın. Süd isə burada sağılır. Bu Atena süd zavodudur. Zavodda süd qabları doldurulur. Atam deyir, siz bizim gələcəyimizsiz. Atena südü sağlam gələcəyin təminatıdır. Çünki o 100% ferma südüdür. Atena 100% öz fermamızın südü. Metroparkda Metro Şans. Hər 50 manatlıq alış-verişə uduşlu kupon verilir. Bu kuponla lotereyada müxtəlif məişət əşyaları və hətta avtomobil də udmaq olar. Metroparkda sizin də Metro Şansınız var. Hədiyələr 2013-cü ilin martın 23-də oynanılacaq. Böyük səhnənin kulminasiya nöqtəsinə çox az vaxt qalır. Mərc iddiaları maksimum həddə çatıb. Qarşıda...
ölkənin ən iri miqyaslı televiziya şovusunda qalibiyyət gözlənilir. Məşhur prodüserlər, güclü müəllimlər, gələcək dünya ulduzunun yetişdirilməsinin sirləri. Super final öncəsi, son reality buraxılış. Böyük səhnənin ulduzu kim olacaq? Tezliklə hamı biləcək. Dəyişirsən? Dəyişirəm. Bax, sil abunəçiləri. Vaxt itirmədən 99.01-ə zəng et. Həyəcanlı, əyləncəli intellektual şovda şansını sına. 3 suala doğru cavab ver. Köhnə əşyaları yenisi ilə dəyiş. Ailəni, dostlarını başına yığ. Bizi evində qarşıla. Sən də dəyişirəm de. Buyur, elə tez dediniz ki, özüm itirdim, yəni ardayım deyə. Biz canlı efirdəyik, bəli, canlı. Bugün artıq ikinci canlı efirimdir, dördüncü saat olacaq. Bir şey xahiş eləmək istəyərdim mən bütün iştirakçılardan. Ümumiyyətlə, əsasən də xanəndələrdən, müğənnilərdən, hər kəsin bir müəllimi olur da, yəni pedagogu olur, örgədəni olur, ustadı olur. Ustadı olur. Mən çox xahiş eləyirəm, ümumiyyətlə. Müəllimlərinizin adını çəkin. Çünki onlar efirdən izləyəndə sizi böyük intizarla gözləyirlər ki, mənim tələbəm indi mənim adımı çəkəcək, o mənim tələbəmdir. Onu mən öyrətmişəm. Həmişə, hər gün neçə gün amma burada olacaqsınız? Amma Minayənin müəllimi yoxdur. Yəni, istedad, bədahətən məsəl üçün, Allah verən istedad olur. Atasından keçmək istedadır. Minayə, əzizim, çox gözəlsən bugün, həqiqətən çox gözəlsən. Bilən, Fatməyə təşəkkürünü bildirəcəksən. Zahir bəy, ilk öncə çox xahiş edirəm. Akşin bəy üçün və ansambl üçün bir alqış gəlsin sonra. Bir nömrəli sazmen. Saz oğlan memarki. Bəli. Geyimə görə həmişəkim Fatimə xanıma təşəkkür edirəm. Çox gözəl geyimi var Binaya. Və saç düzüm və makiyaja görə Löşbatan qəsəbəsində yerləşən Nərgiz salonuna Tüzalə xanıma təşəkkür yaxşı edirəm. Yaxşı, qız hər gün bir salon dəyişsən, sən deyəsən ulduz olmuşsan artıq. Siz eləmişsiniz. Ən əsası da sizin bu günləri ən gözəl nə idisə mən xoşuma gəldi, o sizin böyük ürəyiniz. Çox bəli, sağ olun. Biz də ona təşəkkür edirik. Binaya, səsini istə. Zahir bəy, mən bugün keçən həftə sizə söz verdim aşıq musiqisi. Yəqin ki, bizim saz söz ustadları məndə üzrümü qəbul edirlər. Bütün saz söz ustadlarından dəstək gözləyirəm mən bugün. Bütün Azərbaycan xalqından dəstək gözləyirəm. Və görək Minayə ifasından və səs istəməyindən sonra neçənci yerə gəldi? Minayə, 5-ci yerdəsən. Laçın 5-ci yerdədir. Laçınlılar səni 5-ci yerdə qoymayacaq, mən buna inanıram. Və 1-ci yerdə kimdə hal-hazırdır? Hansı rayondur? Ağcabədi, Hürü və Mehdi 1-ci yerdədir hal-hazırda. Ağcabədi, dəstəkliyin, bəs lirik neçənci yerdədir? Mən demişdim də, lirik 1-ci olamayacaq. Sonuncu yerdə, 8-ci yerdəsən Cahangir. Lirik niyə 8-ci yerə getdi? Son üçlüyü demək istəyirəm. Lirik, Ləzginka rəqs qrupu Qusar və Həmayıl, Bərdə və Ağcabədi. Xüsusilə də Bərdə. Niyə sonuncu yerdədir? Burada Bərdəlilər də var. Bərdə niyə sonuncu yerə gedib düşübdür? Bərdəni bir sonuncu yerdə görmək istəmirik heç vaxt. İndi isə səhniyə gələcək Murad Kərimzadə. Tərtərlər, aktiv olun, iştirakçınız gəlir. Murad Kərimzadə, bir səs üçün 86-101, 10 səs üçün 86-110, 20 səs üçün 86-120 nömrəsinə 7 yazıb göndərin. 7 yazacaqsınız, 7, 7.
Akşin, çox sağ olun. Elə musiqiçilərimizə dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun Fərid, çox sağ olun Dordan Xəlcə. Minnətdarıq hər birinizə. İfaya münasibətini bilək, dəyərli müsiflərim. Murad Kərimzadə. Bəli, tərtər. Məncə mahnı seçimi bugün üçün düzgün deyil idi. Bu əslində çox gözəl bir mahnıdır. Mən çox sevdiyim mahnılardan biridir. Bunu İbrahim Tətlisaz kimi kral bir, yəni səsinin yəni qiymətini, dəyərini heç kim verə bilməz o insanın repertuarına müraciət etmişsən. Mənə elə gəlir, başqa bir mahnı seçsəydin daha uyğun olardı. Yəni Zahar bəyək mənə dedi ki, sən bir neçə veriliş öncə yaxşı səsi var idi. Və səs keçid dövründə keçir. Sənə uğurlar arz edirəm. Sənin istedadın var, sənin qabiliyyətin var. Yəni başqa bir mahnı hazırlamışdın mı bu günə, yoxsa yox? Qısa bir şey belə, müşayiətsiz bir şey, şeylə fəqələ. Tətərlər aktiv olun bu uşaq. Hansı mahnı nazırı hazırlamışdın? Onu da bilmirəm. Nə olar, oxusan, yaxşı mahnı. Yox, hələ oxumaq yerindən başla da. Ayrı düşdük, aylar ötüb, gün oldum. Eşkim sensiz, bir çağlar sev oldum. Ayrı düşdük, aylar ötüb, gün oldum. Eşkim sensiz, bir çağlar sev oldum. Oxumaq lazım idi. Bax, bunu oxumaq lazım idi. Gördün, sən səsini göstərməlisən, sən istedadını göstərməlisən. Sən inşallah 60 yaşından sonra mahnını oxuyarsın. Onu 60-dan sonra oxuyurlar. Səsini göstərə biləcəksən. Ümumiyyətlə. Əlbət, hansı mahnıda səsini yaxşı göstərə bilirsən? O mahnı sözlərində, bilsən sözlərində elə bir şeylər var ki, məsəl üçün, gələk o hisləri yaşayasın. Əslində, bu böyük rəyi var. Bax, bu uşağın içindən gəlir. Baba, mahnı səndə gözəl var. Əla idi. Baba, bu süper idi. Tərtərlər, dəstək olun, bax, belə gözəl səsə. Gördünüz, özünü göstərdi. 7 yazıb, Azərsel nömrələrinə 86-101-ə, 86-110-a və 86-120-yə göndərəcəksiniz, əziz tərtərlər. Və dəstək olanlar, buyur müraciətin ilə. Bütün Azərbaycan xalqını salamlayıram. Ekran qarşıda izləyəcəyimizi. Tərtər rayonu üzrə hakimiyyətinə səs gözləyirəm. Azərbaycanın mərd oğullarından səs gözləyirəm. Kəlbəcərdən, Qazaxdan, Gəncədən, Şimallı Cənublu Azərbaycanımıza səs gözləyirəm. Və mən xalamı təbrik edirəm. Bugün ad günüdür. Təbrik edirik bizə. Azərbaycan namərd oğulları yoxdur. Təşəkkür edirik və görək. Azərbaycan mərd oğulları. Nə dediniz Özəxan? Deyir ki, Azərbaycanın mərd oğullarına, deyirəm, Azərbaycanda namərd oğul onsuz da yoxdur. Namərd var deyə. Və görək bu ifadan və bu səsdəyindən sonra neçənci yerə gəldi. Ha, tərtər. Tərtər. Altıncı yerdəsən hələ ki. Bu da son deyil, hələ ki səs göndərməkdə davam edin, əziz tamaşaçılar. Əyləşirsən Murad və növbəti iştirakçılarımız Ləzginka rəqs qrupu olacaq. Onların tanıtım çarxına baxacaq. Azərselçilər, aktiv olun. Ləzginka rəqs qrupu. Bir səs üçün 86-101. 10 səs üçün 86-110. 20 səs üçün 86-120 nömrəsinə 11 yazıb göndərin.
Süper. Reyimizin neçənci yerdə olduqlarını, Qusarın bu ifadan sonra neçənci yerə gəldiyini reklamlardan sonra biləcəksiniz. Milla süd məhsulları, Nərgiz klinikası, Ariel'in sponsorluğu ilə tanıdım səni ki, reklamlardan sonra davam edəcək. Bir yükləmədə paltarları Jotsu-da belə təmizləmək üçün nə qədər yucu toz lazımdır? Samsung ilə keçirdiyimiz testlər nəticəsində müəyyənləşdirdik ki, bu miqdar bir ölçü qabının tövsiyə edilən həcminə bərabərdir. Samsung Jotsu-da belə qüsursuz təmizlik üçün bir ölçü qabı Ariel tövsiyə edir. Ariel paketlərindəki qızılı ölçü qabını tap, 100 ədəd Samsung paltar yuyan maşınından birini qazan. Versace Eras, kişilər üçün yeni ətir. Fanta ilə doyunca ye, doyunca şənlən. Hey, əm oğlu! Can əm oğlu, ben özüm yığıram. Azərbaycanın hər yerindən, evdə, işdə, şəhər telefonu ilə nömrənin əvvəlində 915 yığırsan, dünyanın harası ilə istəyirsən danışırsan. Özü də dəqiqəsi cəmi 15 qəpiyə. Vicdan haqqı. Bismarck müjdələr yaradır. Ticarətin mərkəzi Azur, əyləncənin mərkəzi Megafon arzularınızı gerçəkləşdirməyə davam edir. Fevralın 15-dən martın 22-sinədək Megafon əyləncə mərkəzində yüklədiyiniz hər 20 manatlıq kart, Azur ticarət mərkəzində hər 50 manatlıq alış-veriş, kafe və restoranlarda ödədiyiniz hər 20 manatlıq hesab sizi uduşlu lotereyanın iştirakçısı edərək geniş ekranlı LED televizor, Dubai'ye 2 nəfərlik səyahət və ən əsası Opel Astra avtomobili qazanmaq şansı. Alış-veriş edin, əylənin, qazanın. Bayrama bayram qatın. Sony Electronics'dan herkese inanılmaz teklif. Günde sadece 55 kapıya soyuducu. Fevralın 5'inden Mart'ın 31'ine dek. 2 dam %25 litrelik Coca-Cola, Fanta veya Sprite al. 3 gümüşü kapak topla, Novruz boş kabını hediye al. Novruz pazarlığına hoşbeklik kal. Mobile və Baxel abunəçiləri. Şərq ulduzu layihəsində qalibinizi seçmək üçün səs verin. Xəyal Qasımov, SMS nömrəsi 2, Ayla Şiriyeva, SMS nömrəsi 5, Kənan İsmailzadə, SMS nömrəsi 7, Şahmuraz Muradoğlu, SMS nömrəsi 9, Ülya Əhmədli, SMS nömrəsi 10, Ozan Əhmədov, SMS nömrəsi 13. Bəyəndiyiniz iştirakçını Bakı şəhərində mənzil sahib etmək istəyirsinizsə, sıra nömrəsini yazıb 1 səs üçün 3601-ə, 10 səs üçün 3610-a, 50 səs üçün 3650-yə SMS göndərin. Ulduz Şokolad Fabrikinin Vest Telekomun sponsorluğu ilə və nömrəmazın təşkilatı dəstəyi ilə. Və biz davam edirik əziz tamaşaçılar. Hal-hazırda siz tanıdım səni ikiyə baxırsınız və reklamlardan sonra onu söyləyim ki, Milla'dan danışmaq istəyirəm sizə daha doğrusu. Milla süd məhsulları, Milla məhsulları istənilən marketlərdən əldə edə bilərsiniz. Millanı başqa süd məhsullarına dəyişmək mümkün deyil. Çünki Milla çox ləzzətlidir. Çünki Milla yoğurtlarındakı meyvə dilimlərinin dadı damağımızdan getmir. Çünki Milla süd məhsullarının yeni çeşidləri var. 20%-lik xama, şəkərli diabet və pəhriz saxlayanlar üçün laktozasız süd
Və kiçik və böyük qablaşdırmada şokoladlı, çiyələkli, bax bura indi operatorumuz yaxından göstərəcək sizə. Kiçik və böyük ölçüdə şokoladlı, çiyələkli və bananlı südlərdən vaz keçmək qeyri-mümkündür. Əziz valideynlər, uşaqlarınıza mütləq Milan dadlı ləzzətli təbii südlərindən verin içsinlər və sağlam qalsınlar. Doğrudan da balalarımıza etibar eləyə biləcəyimiz bir süddür. Milan süd məhsulları öz məhsulumuzdur, öz keyfiyyətimizdir, öz brendimizdir, öz ağız dadımızdır. Ona görə də hər birinizə məsləhət görürük ki, Milan südlərindən dadasınız. Marketə gedəndə deyin ki, bax bizə Milan süd məhsullarına verin. Hələ yoğurtlarının dadına baxsanız, inanın, o qədər dadlıdır ki, hər dəfə biz onları dadırıq, evlərimizə də aparırıq, sizə də məsləhət görürük, qatıqları, südləri, yoğurtları, ayranları, hələ Novruz bayramı üçün hazırlayacaqları ən belə gözəl qablaşdırmada nəfis dadda olan çox gözəl bayram məhsulları da ağız dadınıza uyğun gələcək. Nərgiz klinikası, Nərgiz klinikasında geniş fizioterapevtik spektrlarda müalicələr aparılır. Müasir elektron müalicə aparatları, geniş idman zalı və rahat masaj otağı mövcuddur. Burada müxtəlif xəstəliyin effektiv müalicəsi professional həkimlər tərəfindən aparılır. Nərgiz klinikasında almaz kristalları ilə dərinin üst qatı götürülür. Klinikada yaş dövrü nəzərə alınaraq hər növ peelinglər həyata keçirilir. Burada tatuajə həkimlər etdiyi üçün gözəl və qüsursuz nəticə alınır. Nərgiz klinikasında həkim dermatoloq tərəfindən dərdi olan səpkilər, sızanaqlar, çopurlar, çapıq və günəş ləkəsi, hamiləlik ləkəsi, piylənmə və patoloji problemlər nəticəsində yaranan ləkələr tam müalicə olunur və yox olur. Və Nərgiz klinikasının ünvanı Sabit Rəhman küçəsi 11, telefonlar 012-541-7070, 012-541-7272 və 050-055 mobil operatoru ilə 319-81-22. Və indi keçirəm növbəti sponsorumuzu, səhnədə sizə təqdim eləyəcəm. Qızıl ölçülü qab kampaniyası ikinci dəfə start götürür. Bilirsiniz ki, ölkəmizdə paltarı adətən cod suda yumaq məcburiyyətində qalırıq. İstənilən tərkibli suda, hətta ən cod suda belə paltar yumaq üçün Ariel əvəzsiz vasitədir. Kampaniya müddətində Ariel istifadəçilərini xoş sürprizlərdə gözləyir. 4 ay ərzində satışa çıxarılacaq bütün 4, 5 və 6 kiloqramlıq Ariel paketlərində ölçü qabları yerləşdiriləcək. Əksəriyyəti mavi olan bu qablar paltar yuyarkən Ariel yuyucu tozunun miqdarını ölçmək üçün vacibdir. 100 Ariel paketində isə qızılı rəngli ölçü qabı yerləşdiriləcək. Bu qızılı ölçü qablarını toplayanlara, tapanlara Samsung paltar yuyan maşını hədiyə ediləcək. Həm paltarlarınız təmiz olsun əziz tamaşaçılar, əziz xanımlarımız. Bilirəm ki, onsuz da seçiminiz Ariel yuyucu tozudur. Və sizə məsləhət görərdik ki, həm Ariel yuyucu tozundan istifadə edin, paltarlarınızın yuyarkən onun miqdarını bilin. Çünki adətən gözəyarı tökürük biz o paltar yuyan paraşoklardan, yəni yuyucu tozlarından. Amma bu dəfə Ariel sizə bütün demək olar ki, qablaşdırmadan 4, 5 və 6 kiloqramlıq qablaşdırmasında ölçü qabları qoyub sizin. Onlardan yüzü qızılı rəngdədir. Kimin bəxtinə bu qızılı rəngli qablar çıxsa, o da Samsung'dan paltar yuyan qazanacaq. Ariel'dən istifadə edin ki, qüsursuz təmiz olun. Və indi görək bizim iştirakçılarımız neçənci yerə gəldilər. Onu bizə indi söyləyəcəklər. Müraciətlərini istəyərdik, eşidək. Elə isə buyursunlar, qoy müraciət eləsinlər tamaşaçılara. Axşamınız xeyir olsun, hamınızı salamlayıram. Mən Qusar rayonunun icra hakimiyyəti Şahin müəllim başda olmaqla bütün Qusarlılardan ses gözləyirəm. Və Qusar rayonunun qaz istidman idarə işlərindən ses gözləyirəm. Və Xalidə xanıma öz təşəkkürümüzü bildiririk. Dilavər xanıma öz təşəkkürümüzü bildiririk. Və mən bütün Azərbaycandan ses gözləyirəm. Balakən, Zəkatala. İnşallah, inşallah. Və Xalidə xanıma xüsusi təşəkkürlərimizi mən də bildirirəm. Təşəkkürümü mən də bildirirəm ki, sizə dəstək olur. Və müsbərimiz, necə qəbul etdiniz bu çıxışı? Mən deyərdim ki, valla tanımadım ki sizi. İstəyərdim biz bığlarımızı, saqqalarımızı çıxardasız. Baxım, görüm hansınız, kimsiz. Maraqlıdır mənim üçün, çox. Güya belə yadında qalmışdı ki, olur. Hə, yadında qalmışdı. Elə bildim, dəyişiblər bunlar özlərini, amma doğrudan da həmən uşaqlardılar. Özüdür ki, var. Odur, Mikhailodur. Səs deyirik. Çox güzəl. Bir neçə gün bundan öncə Qusardaydım. Mənim ən sevdiyim bölgələrdən biridir Qusar. Mən çox istəyərdim dəstəkləsinlər. Çox gözəl bir doğrudan nömrə göstərdilər. Ləzginka ilə başladılar və ləzginka ilə də bitirdilər. Nə də oynamasadı, dedilər ki, yenə ləzginkada qalacaq. Ləzginka ki, ləzginka. Hətta bizi bir kinolar ayırdı.
aləminə də apardınız. O bir Şarapov bir filmi var idi. Bizim uşaqlığımızın xatirələri. Doğrudan da amma istəyirəm ki, bir balaca irad da deyim ki, nə qədər də səhnələşdirsəz, rəqsini, həm Mr. Stretchimiz Nizar, Mizmini, səhnə göstərəndə rəqs hərəkətlərini unutmayın, yəni onları sinkron edin. Bir də rəqs eləyəndə o çox siz də bilinir, kameraya baxmayın. Yəni kameraya baxırsınız, istər-istəməz müəyyən hansısa növbəti hərəkət olacaq. Onsuz da kameraya baxanda operatordan başqa heç kimi görməyəsiniz. Bir də kameradan başqa. Ona görə kameradan sizə baxsınlar. Yəni bir səhnələşdirilmiş rəqs göstərdi, əlbəttə ki. Amma qız niyə rəqs etmirdi? Niyə onu elə seçmişsiniz qızı? Qız niyə rəqs etmirdi? Qız balerinadır, ona görə. Əlbəttə qız rəqqasə deyildi. O neftçidir. Alqışlayırıq, sizə səs istəyirik, birinci olasınız. Yəni, birinci olasısı biraz ürəksiz dedi Zeyza xan, mən inanmıram ki, onlar bunu ürəkdən dediniz. Onlar birinci olacaqlar, çünki onların Dilarə xanı kimi. Onlar birinci olmayacaqlar. Dilarə xala kimi. Baxarsan. Onlar burada qalacaqlar. Qusar, bəlkə qusar dilində də bir, qusar dilində bəlkə deyincə, yəni o aranızda necə danışırsınızsa. Viri qısar və səs gözləmisi. Hə? Viri qısar və səs gözləmisi. Bir dədi, bir dədi. Viri qısar və səs gözləmisi. Viri qısar. Viri qısar və Hərif hərifdir, mən onu başa düşündüm. Viri. Viri. Qısar virva. Qısar virva. Qısar virva. Qısar virva. Səs gözləmirsən. Səs gözləmirsən. Gözləmirsən. Gözəl. Yox, sən gözləmirsən deyirsən, elə bilərlər ki, gözləmək lazım deyil. Yəni ki, elə eləməkdən. Yəni sən deyirsən ki, səs qaldı. Onun dilində onu başa düşən düşdü, amma biz deyirik ki, səs versinlər sizə. Və bu çıxışdan sonra neçənci yerə gəldiniz? Hələ ki 7-ci yerdəsiz, amma inanıram ki, qusarlar iştirakçıların səs faizləri tez-tez dəyişir əziz tamaşaçılar. Bunu burada sizə deməliyəm bu arada. Və son üçlükdə hal-hazırda Cahangirdi, Lerik, Ləzinka Rex qrupu və Həmail. Bərdə, qusar və Lerik sondasınız. Azərsel abunəçiləri, aktiv olun, dəstəkləyin ki, iştirakçıları ön sıraya gətirəsiniz, əyləşin və hal-hazırda Kənan Cəfərovun Neftçala növbə sizindir. Tanıtım çarxı. Kənan Cəfərov, bir səs üçün 86-101, 10 səs üçün 86-110, 20 səs üçün 86-120 nömrəsinə 3 yazıb göndərin. Ha, başdır. Buyur.
Abbas artıq Ənvərə yox deyir. Sən asasın ora. Abbas deyirsən uşaqlarımızı bir-bir aparasan alsan belə. Mən belə şey elə görməmişdim. Doğrudan görmürüm. Halal olsun sənə. Valla. Sən müəllimin kimdir? Kimə qulaq asırsan? Allahdan bir istedad verir gibi. Kimə qulaq asırsan? Hə? Mikrofonu verim lan. Dəyərli qarmam ustalarımızdan, Tahir Zakirova. Bərk dənə, nə bərk dənə? Dəyərli qarmam ustalarımızdan, Tahir Zakirova, Ənvər Sadıqova. Xanlar Cəfərov. Xanlar hamısını. Aydın müəllim. Hə, hamısı aydın müəllim. Bəli, onlar gözəl sənətkarlardır. Bəhrələn. Bax, sən bu dəqiqə bilsən, bu yaşda sən belə ifa eləməyin. 5 ildən sonra sən tamam başqa zor ifa eləyəcəksən. Və mən inanıram ki, bir 10 ildən sonra sən samballı, gözəl bir musiqiçi olacaqsan. Ağıllı olsa. Sən kimdən gəlmişsən bura? Kimdən gəlmişsən bura? Atam. Allah saxlasın, çox gözəl, necə demək, istedadı var. Mən istəyərdim o Kənanın yaxşı bir qarmonu olsun. Çox qulaq asın. Al, ver olsun. Ya. Abbas müəllim ona hədiyə alın. Hə, çox qulaq asın, hə, niyə almıram? Valla, belə istedadlı, belə istedadlı. Sən heç vaxt... Ürək var, alacaqsın. Bir də bir şey yadına saxla, həvəsdən düşmə. Heç kimə də qulaq asma. Abbas, alırsan qarmon. Bir də ağıllı, Abbas, bir də ağıllı ol. Gələn həftə Abbasın aldığı qarmonla gələcək. Mən bütün tamaşaçılardan... Səs deyirəm. 3 yazsınlar. Kənan balansın üçün. 86-120-ə göndərəm. Kənan üçün səs versinlər, dəstəkləsinlər. Həvəsdən də dəstəkləməsələr də, bəy adını saxla. Bu bir verilişdir. Amma çox istəyirəm ki, dəstəkləsinlər. Abbas, indi seçim elə də, Hürriyə daha çox səs göndərsən, yoxsa Kənana? Yo, onlar heç. Bir iştirakçının konkret üstündə dəyənəm. İndi biz qarmon ifasını dinlədik. Bu, milli bizim kaloritdir. Milli bizim adət ənənədir. Yəni, milli rəqslərdir. Milli səsdir. Fərqli. Amma onlar tamam başqa. Yox, indi hansına göndərsinlər? İkisinə də. İkisinə olmaz axı, yəni. Yox, xayiş eləm. İkisinə də göndərsinlər. Qərarlaşdırsın, hansına göndərsinlər onu bizə deyəcəkdir reklamlardan sonra. Milla Süd Məhsulları, Nərgiz Klinikası, Ariyelin sponsorluğu ilə Tanıdım Səni 2 reklamlardan sonra davam edəcək. Martın 10-una dək Sabine Parfumeriya kosmetika mağazalarında 25% ədək endirim. Sevdiklərinizə hədiyəni Sabine mağazalarında seçin. Sabine, hər bayram sizinlə. Oman sizinlə. Ticarətin mərkəzi Azur, əyləncənin mərkəzi Megafan arzularınızı gerçəkləşdirməyə davam edir. Fevralın 15-dən martın 22-sinə dək Megafan əyləncə mərkəzində yüklədiyiniz hər 20 manatlıq kart, Azur Ticarət Mərkəzində hər 50 manatlıq alış-veriş, kafe və restoranlarda ödədiyiniz hər 20 manatlıq hesab sizi uduşlu loteriyanın iştirakçısı edərək geniş ekranlı LED televizor, Dubai'ye 2 nəfərli səyahət və ən əsası Opel Astra avtomobili qazanmaq şansı veriş. Alış-veriş edin, əylənin, qazanın. Bayrama bayram qatın. 10 manata, 200 dəqiqə, 20 manata, 400 dəqiqə, 30 manata, 600 dəqiqə, danış sən doyunca. Yalnız fakturalıq ətəmanetləri üçün 200, 400, 600 yaz, 88-88-ə göndər. Paketlərdən birini seç və Azercellilərlə dəqiqəsi 5 qəpiyə danış. Azercellilə yaşa, daha yaxşı yaşa. Hem nefis nem keks, hem bol şokolad. Etiadicto Intense. Özünü sevindir. Vaxt var idi. İdealda ya endirim olurdu, ya da bir üstə gəl bir. Amma indi 8 Mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə.
Martın 1-dən 10-a dək İdeal parfüm və kosmetika mağazalarında həm 35%-ə dək endirim, həm də bir üstəgəl bir aksiyası olacaq. İstədiyinizi özünüz seçin. Topa hakimdir. Mükəmməl hərəkətlər, mükəmməl istedad. Zərbə! Gələcəyin uğurlu idmançıları bugündən Molfix-lə böyüyürlər. Çünki Molfix dartılan yan bantları ilə rahat hərəkəti təmin edərək əzələ inkişafına yardım edir. Sevincli körpələr Molfix istifadə edir. Azərbaycanın bir nömrəli qrupunu özün seç. Qrupu qrupdan ayırmaq üçün səs ver. Bəyəndiyin qrupun kodunu yazıb bir səs üçün 8201-ə, 10 səs üçün 8210-a, 20 səs üçün isə 8220-yə SMS göndər. 1. Heyratı 3. Shadow 4. Bijo 5. Grip 6. Apşeron 7. İdeal 8, NoFakes, 9, KM Family, 10, Mozalan, 11, Kral, 12, M-Life, 13, Favorit, 14, AV Klasik, 15, Han, 16, Şanson, 17, Şarm, 18, Gypsy Flamenco, 19, Dostlar, 20, S-Twins. Bu dəfə yarışacaq qruplar. Biju və Apşeron. Qrup nömrə 1. Məşhur həyatı bir başqadır. Onlara bu şansı ver. Və biz davam edirik əziz tamaşaçılar. Onu söyləyim ki, sponsorlarımıza dərin təşəkkürümü bildirim bu yerdə. Milla Süd məhsullarına dərin təşəkkürümü bildirirəm. Nərgiz Klinikasına dərin təşəkkürümü bildirirəm. Ariyelə dərin təşəkkürümü bildirirəm. Ən gözəl yuyucu tozlar Ariyeldir. Və təbii ki... Mən bir dənə... Buyur. Var reklam vaxtında dedi, dinanda. Demədim mənə, valla demədim. Deyəcəm. Bu Kənan kimi, Mehdi kimi, sonra digər başqa istedadlı instrumental instrumentalistlər var. Binaya kimi. Verilişin sonunda, bu proyektin sonunda, yəni tanıdım sən ikidir da, düzdür. Aha. İkinin sonunda mən istəyərdim elə hamı toplaşsın, xanəndələr də, oxuyanlar da. Bir mahnı fikirləşib hamı bir yerdə o mahnını... Sənlə bərabər. Həm mənlə bərabər. Özünlə istəyirsən. Qəbul edildi. Yəni, gözəl təşəbbüs. Yəni, qarmonda Kənan, məsəl üçün, akustik gitarda Mehdi. Saz işləşimiz var, biz yolçu getdi. Yəni, onu da dəvət edə bilərik. Bəli, məsəl üçün... Zurnada Minaya xanım. Yəni elə bir mahnı seçərik ki, bu mahnı instrumentlərin hamısı orada yer alsın. Çox gözəl təklif oldu. Mən düşünürəm ki, yaxşı da olacaq inşallah. Və indi sən səs istəməlisən. Neftçala, hazırlaş. Şimdi bədə dəyərli müsibiyyətini salamlayıram. Mən yaşadığım Neftçala rayonundan dəstək gözləyirəm. Mənə baxan bütün Azərbaycan xalqından dəstək gözləyirəm. Allah səni qorusun. Mən heç buradan bura işitmədim. Və ekranın başında oturanlar səni necə başa düşsün? Elə gəlir ki, onu deməyinə ehtiyac yoxdur. Onu artıq kimlərsə gördülər. Üç yazsınlar, 86-101-ə, 86-110-a və 86-120-yə göndərsinlər. Təşəkkürümüzü bildirir və görək neçənci yerdə sən. Yedinci yerdəsən. Bu deməkdir ki, sona yaxınsan. Və Neftçala bir iştirakçısını itirdi buradan. İkinci iştirakçısını da bugün itirmək ehtimalı çox böyükdür. Neftçalalılar, səs verin, dəstək olun. Dəstəkləyin. Və bir daha söyləyirəm. Bugün Kürdəmir Fərmanla, Neftçala Kənanla və Həmayıl Bərdə ilə bu yarışmanı tərk edə bilər. Və odur ki, əyləş zəhmət olmasa, hal-hazırda isə Həmayıl səhnəyə gələcək, onun tanıtım çarxına baxırıq.
Üçün 8601 10 səs üçün 8610 20 səs üçün 8620 nömrəsinə 9 yazıb göndərin. Bu gün sizə iki fərqli bacılar göstərəcəm. Kiçik bacı bir qədər qlamurdu. Yəni ki, indiki zamanə ilə ayaqlaşı. Böyük bacı isə bir qədər qlamurluqdan uzaqdır. Beləliklə başladı. Səhər saat 9-dur. Böyük bacı, kiçik bacını yuxudan oyadır. Az burdana dur, az vaxt keçir, dur. Gör saat neçədir, az burdana dur. Neçədir ki, qoy yatım da saat 6-ya qədər Facebookda oturmuşam. Bu başıma xeyir az, mənə yarım saat qabaq yatmışsan ki... Ay qız, sən saat 7-in yarısı yatmışsan? Az yox, qalxmışam. İnəyi sağmışam, töyük cücəyə dən vermişəm, samavarı qalamışam. O, nə bilim, o qədər iş görmüşəm. Gəl, görəsən. Babacım, ay, su səçləyə. Ay qız, Bakıda şəhər evində inək saxlayırsan? Bəs nə az, Şamal Targovuda, balkonda inkubator saxlaya bilir, mən eləyə bilmirəm, mənim onlardan nəyəm əksikdir. Nəysə, bacılar bir təhər dil tapıb razılaşdılar. Gün orta kiçik bacı böyük bacıya deyir. Ay qız, dur hazırlaş, gidik şəhərə kino teatrı. Az kino teatrını yenirsən. Elə ondansa axşam Fatma Gülə baxarım. Görürüm o bədbaxtın suçu nədir? Dur dən, dur. Oradan şaurma yeməyə də gedərik. Az yaxşı görüm sən canın. Axşam qeşşəkdir bozartma pişirərək. Oturub dəh-dəhlə yeyərik. Dur dən, dur. Şəhərdə bir-iki butikə də gedərik. Bulvara da gedərik. Hə, yaxşı, dur gedək. Bacılar bir təhər gəlirlər şəhərə. Park bulvara gedək. Az ya parka gedək ya da bulvara. İki yerə birdən nətər gedək. Üç ya bulvara gedək. Yaxşında gəl bir kafedə oturaq. Az kafeyinə inirsən. Gör nə qədər boş skamiyka var. Gəl rahat oturaq, kalbasa çərəyimizi yey. Ay qız, mən cəmatın içində durub çörək yiyəcəm. Yox, sən səviyyəlisən də, ana. Eybi yox, mən çörək yerəm, sən kalbasa. Nəsə, gəl qaydaqdan, hazırlaşaq, gedək basinə. Üzməyə? Yox, şəkil çəkdirməyə, əlbəttə ki, üzməyə. Onda mən sabun götürüm, elə basində başımı da yarım. 10 günlük işim buramış. Oğuzu qız, nəsə, basinə də getmədik. Yalnız, bulvarda dəniz də var. Niyə deməm sən az? Qarğıdalda gətirərdim, dəniz qıranda yerdik də. Hə, yaxşı gələn səfər gələndə gətirərik. Aa, sən qlamursan? Ooo, o sözün mənasını hardan bilirsən? Allah şükür, axır ki, inkişaf elədin deyəsən. Az yox, ey, dey, orada yazılıb ki, sən qlamursan. Ay qız, biyabır elədin məni. Bax, biri popkorn yiyir, biri pambıq yiyir. Sənsin, uf! Gəl biz də yək, dana. Nə yək, kalbasa? Yox, niyə ki? Ya, utabalar, yək, ya da ki, simiş qaçıdıyıq. Uf! Biyabır elədin məni. Bu sözlərdən sonra bacıları bir daha bulvarda görən olmadı. Onları görənlərdən 9 yazıb 8601-ə, 8610-a, 8620-yə SMS göndərməkləri xahiş olunur. Klas, Həmar, sən o bacılardan belə, realdan o bacılardan hansındansan? Böyük bacıdansan, inək sağan. Sən niyə qulamurdansın? Hə? Xeyr. Nətər olur az, o bərdəyin o kəndində sən inək görməmsən? Görmüşəm, yəmə. Bən nətər oldu, qlamur oldun o kətdən çıxandan. Amma mən deyə çox qalmışam Bakıda. Bakıda çox qalmışam, bə mən gəldim səni kətdə tapdım axı.
Axı mən onda axı o yay fəslidir. Mən ya hər yay fəslində gedirəm tətil üçün. Aha. Sən Allah, sən üçün nənəyə yer dəymisən? Heç sənin üçün o belə sino gedən bir nənəng vardı. Yerdən oturdu, gəldim mən də oturdum yanında, bir söhbət elədi. Gəlinlərini yıxdı, sürüdü hamısını. O nənəngin yanına gedirsən heç? Hə, gedirəm. Orda? Nə deyir? Belə gedəndən sonra bəyənirsən o kəndi. Nə bilmə, fu inək, bu nədir, qoydun, a, bu nədir, dörd ayaqlı gəzir. Belə-belə şeylər olur. O bilirsiniz nədir? Ulduz xəstəliyi. Aha, aha. Nə olur ulduzluq xəstəliyi olanda ki, nə? Nə baş verir insandan? Əvvəlcə sadə bir insan olur, sonra popülər olmağa başlayır və onda əvvəlki şeyləri unudur. Məsələn, nəyi unutmusan sən? Heç nəyi. Və nəyi unutmamısan? Dostlarımı, ailəmi. Aha. Məsələn, şəhərdə gələ deyirlər ki, şəkil çəkdirək. Aa, balaca qız gəl mənim yanımdadır, bir dənə şəkil çəkdirək. Xeyr. Hələ yox? Hələ yox. Onda kifayət qədər tanınmırsan sən. Ha, yox, tanınmır. Hə? Ay, onda deməli, ulduz deyilsən sən, hə? Mən ulduz olmaq lazım deyil, aktris olmaq lazımdır. Sən ulduz aktrisa ol da. Yaxşı. Yaxşı, bəs ulduz aktrisa olub kimin yerini tutmaq istəyirsən? Heç kimin, özüm. Mama deyir, heç kimin sən deyirsən, heç kimi. Hansı aktrisaya bənzəmək istəyərdin, Hamay? Hansı aktrisalara bənzəmək istəyərdin? Hər bir aktrisa çox gözəl aktrisa. Bir neçəsinin adını çək, bir neçəsinin. Məsələn, ən bəyəndiyin aktrisa kimdir? Nereye kesedi var? Bravo! Ama bugün bu geyim Hamayla çok yaraşır. Tamam, başka cür bir kız olup he? Böyle ne dediğim? Aktrisan dedi. Geyinmek sana dedi. Yaraşır. Aktrisanın adını dedi. Hansı aktrisanı daha çok istiyorsun? Sonra hansı aktrisanı çok istiyorsan? Birçok aktrisi var. Yani yaşlı nesilden. Lap yaşlı nesilden. Orta nəsildən Məlikə xanım istədi. Məlikə xanım istəyir. Başqaları da var amma. Niyə başqaları çəkməlidir ki? Birini dedi də. Sən Nubər İskəndərova. Ay, sağ ol. Məlikə xanım, sən Nubər xanım gəlmişdi bura. Yadında necə bunu bəyəndi burada? Hökmə Qurbanova. Hökmə Qurbanovanı sevirsən, Hökmə Qurbanovanı. Uşaq Məlikə Sədovanı istəyir. Siz niyə belə məcburisiniz ki, başqalarını da istəyirəm də başqalarını. Biz də Məlikə xanımı biz də sevirik. Sadəcə mən deyirəm ki, yəni yaxşı nə sizdən. Mən istəyərdim ki, Həmail Həsənova çox istəyərdim ki, gözəl bir aktrisa olsun gələcəkdə və çox istəyərdim ki, sən bizim bütün Azərbaycanımızın nə qədər gözəl aktrisaları varsa, var idisa, hamısının adlarını əzbər biləsən. Bə. Çünki onlar bugünə kimi həm filmlərdə, həm tamaşalarda, teatrlarda elə izlər qoyublar ki, elə tamaşalar, elə filmlərdə çəkiliblər ki, bugünə kimi hər birimizin yaddaşında yazılıb. Təbii. Sən elə çox gəncsən, sən elə çox balacasan, sən elə böyüyəcəksən, sən elə inkişaf edəcəksən, sən gözəl aktrisa olacaqsan, sən çox istedadlısın. Bunun üçün çalışmaq lazım. Çox, əksindən artıq çox çalışmaq lazım. Bax, o kəndin südündən, qatığından yemək, yaxşı-yaxşı böyümək və yaxşı-yaxşı da səhnəciklər hazırlamaq lazımdır. Və mənim səndə ən çox bəyəndiyim odur ki, bunun tekstlərində, danışıqlarında, səhnəciklərində bir sarkazm var, bir satira var. Yəni, hardasa sətiraltı olaraq müəyyən şeylərə toxunur, həssas formada və onu duya bilirsə səni alqışlayıram, mən eşq olsun. Hamımız alqışlayırıq səni. Ən əsası da odur ki, yəni bu balaca bir qızcığaz, bir də görürsən ki, üç aktrisanı, üç obrazı birdən bir özü, yəni bu hətta yeri gəlmişkən onu deyim ki, üzr istəyirəm Nəzə xanım, yeteneksiz sizdə də hal-hazırda. Bax, indi belə bir gənc, balaca bir qızcığazı daxil eləyiblər öz yarışmalarına. Bilmirəm indi bizdən mi sonra, ya bizdən mi əvvəl olub, başı bilmirəm bunu, amma bilirəm ki, artıq orada da elə bir, bizdən sonra da mən də görməmişdim onu, amma onu bilirəm ki, sən artıq ulduzsan. Alqışlayırıq səni və görək neçənci yerə gəldin. Səncə neçənci yer? 8-ci. Tam düz dedin. 8-ci yerdəsən. Hal-hazırda sonuncu yerdəsən. Müraciətin elə.
Mən Bərdədən səs gözləyirəm. Başda Vidadə cənablar olmaqla və bütün icra nümayəndələrinə səs gözləyirəm. Bərdənin Lənbəran, Şirvanlı, Dəmədağlı, Balaqəcər, Kələntərli kəndlərindən xüsusi olaraq səs gözləyirəm. Ağcabəddən səs gözləyirəm. Ağcabədin Hinarx kəndindən, Xanəndə Xəyaldan, Nailə xaladan səs gözləyirəm. Atamın dostlarından, iş yoldaşlarından səs gözləyirəm. Tərdəngüldən səs gözləyirəm. Məni sevənlərdən və bütün Azərbaycandan səs gözləyirəm. Təşəkkür edirəm. Əyləş, Səmal. Əyləş. Və indi 4 iştirakçımız səs deyəcək, çünki sona qalıb onlar və daha sonra isə Fərman, sonuncu iştirakçımız olan Fərmanın çıxışına baxacaq, Kürdəmirdən olan və Cahangir, dur, səsini istə, liriklərdən, çünki son yerdəsən. Salam, axşamınız xeyr olsun, bütün tamaşaçılarımız salamlayıram, ekran qarşısında oturmuş bütün tamaşaçıları salamlayıram. Mən Lerik Şöyənin icra başçısından səs gözləyirəm, Aqil müəllimdən, Füzuli müəllimdən. Biləsvar rayonundan səs gözlərim, Nəsimi kəndindən səs gözlərim. Çox sağ olsunlar, yaxşı dəstəkləyirlər və yenə də dəstəkləsinlər. Ötən həftə birinci olmuşdun, görək bu həftə nə baş verəcək. Bütün Azərbaycandan səs gözlərim. Çox gözəl, növbəti iştirakçımız Hürü ilə Mehdidir, buyurun səs deyin. Çox qəribədir, son yerlərə gəlmişsiniz. Niyə bilmirəm, Ağcabədi? Yenə də axşamınız xeyir, biz ənənəmizə sadiq qalaraq yenə Azərbaycan xalqımıza ifamızla səslənmək istəyirik. Sevə-sevə gəldim bu elləri Tələ-tələ düzdüm mən gülləri Baxa-baxa yollara axtarıram səni mən Baxa-baxa dəstəkləməyəsən. Ümumiyyətlə belə belə oxumağı, yəni bu Allah vergisidir. Yəni mən inanmıram ki, sizə Kənan sözüm yaşat. Kənan buyur. Hamısı Allahdan vergisidir. Kənan buyur, Kənan danış, Kənan. Hamı Bərdən danış. Allah seçmələr. İlk növbədə yaşadığım Nefsi rayonunun icra hakimiyyəti başçı olmaqla kənd və qəsəbələrdən dəstək gözləyirəm. Dəyərli musiqiçimiz Fərid Kərimli və onu da məsəl olsun mənə dəstəkləyirlər. Fərid çıxar telefonu dəstəklə. Onun dostları da mənə həmişə dəstəkləyirlər. Belə, Kallar Cəfərovdan səs gözləyirəm, Zakir Mirzəyevdən səs gözləyirəm, Əmər Sadıqovdan zəng gözləyirəm, zəng yox, dəstək. SMS gözləyirəm, dəstək gözləyirəm, denən hamısını. Abbas sözünü öz zəng gözləyirdi, onu deyə araya qalxı dedi. Zəng gözləyirəm, tez zəhvur, niyə zəhvursan, neçə gün sən zəng gözləyirəm? Mən də həyəcanlıyam, da o yerinə həyəcanlıyam. Biz də həyəcanlıyıq, Hürü ilə Mehdi. Kənan son yerlərdə qala bilməz, bizim lirikli balamız Cahangir qala bilməz. Efsanəvi Tahirdən də dəstək və Minaya ver mikrofonu zəhmət olmasa. Minaya, mikrofonu götür. Zahur bəy, mənim bir dənə balaca təbrikim var, onu deyim sonra da. Buyurca. Sizin bir balaca fanatınız var, balaca Nəzrinin adı yundur bugünlərdə. Bugün mənə zəng eləyib, uşaq nə cür deyə belə də deyirəm, deyiz Zavur əmiyə deyərsiniz, mənim təbrik eləyə. Zavur əmi ona qurban olar. Çox sağ ol. İnşallah özü gələn həftə gəlməlidir, Ağzabəddədir. Buyur canım, təbrik edin. Bütün Azərbaycandan mən dəstək gözləyirəm yenə. Doğulduğum Laçın rayonundan, başda Ramiz müəllim olmaq şərti ilə bütün rayonumuzun, bütün əməkdaşlarından dəstək gözləyirəm. Bütün sadə vətəndaşlarımızdan dəstək gözləyirəm. Ağcabədi rayon icra hakimiyyətinin başçısı Şahin müəllimin dəstək gözləyirəm.
Qaradağ rayonundan, Lənkəran, Masallı, Lerik yardımlıdan dəstək gözləyirəm. Abşeron rayonunun rəhbərliyi başda olmaq şərti ilə bütün Abşeron yarımadasından dəstək gözləyirəm və İntiqam Sultanından dəstək gözləyirəm. Çox gözəl, çox gözəl. Və Ruslandan dəstək gözləyirəm, Ruslan dostlarından dəstək gözləyirəm. Lap yaxşı, təşəkkürümüzü bildiririk. İndi isə fərmanın çıxışına baxacaq, tanıtım çarxına baxaq, dərhal sonra isə öz çıxışına baxacaq. Fərman Qasımov, bir səs üçün 86-101, 10 səs üçün 86-110, 20 səs üçün 86-120 nömrəsinə un yazıb göndərin. Hal-hazırda Fərman səhnədədir, əziz tamaşaçılar. Fərman bizə bugün nə göstərəcək? Çox maraqlıdır. İnanıram ki, çox maraqlı bir şey olacaq. Odur ki, Azərsel nömrələrindən dəstək olun, əziz tamaşaçılar. Çünki bu iştirakçılardan biri bugün yarışmanı tərk eləyəcək. İştirakçı getmir təkcə, eyni zamanda təmsil elədiyi rayonda yarışmanı tərk eləyir. Buyur, Fərman. Maraqlı alınacaq sizcə? Əlbəttə maraqlı alınacaq. Tamaşaçılar da indi gözləyirlər. Mən düşünürəm ki, insan şəkilini tərsinə.
Amma bu günə qədər Abbas çox fərqli işləri olub bu adamın, yəni maraqlı işləri olubdur. Dünən, ötən həftə kölgə vasitəsilə belə şəkilə baxsın, şüşənin üstündə heç nə bilinmir kimdir. Amma kölgə verir, işıq verir, işıq verən kimi avtomatik baxırsan ki, səhnədə şəkil əmələ gəlir, cüzgülərinə qədər, hər şeyə qədər. Çox maraqlı bir. Mən bir sənə fikirləşəm, Zahar, belə bir həzə kədərlənmişəm ki, bax biz ki, belə təmənnasız, belə bir istedadları, indi ATV kanalına böyük təşəkkürümüzü bildiririk, əlbəttə böyük təşəkkürümüzdür. Bu ikinci tanıdım səni bitəndən sonra, bəs istedadlar necə olacaqlar? Hələ görək də bəlkə davam elədik. Belə, belə uşaqları biz tapmışıq. Bunlar fizir istedadları doğrudan hamı bir-birinə istedadlı. Mən deməliyəm hal-hazırda, əziz tamaşaçılar, bunu mütləq deməliyəm ki, bugün 3 iştirakçıdan biri layihəni tərk edə bilər. Bunlardan biri, hər biri bizim üçün əzizdir. Biz onları sevib, seçib, sizlərə təqdim eləmişik. Onlardan Fərman, bax elə hal-hazırda səhnəmizdə olan Fərman, Kürdəmirli Fərman, Kənan Cəfərov, Neftçaladan olan bizim iştirakçımız, bu cürə gözəl qarmon ifaçısını biz bugün itirə bilərik buradan səhnədən və Həmayılı, Bərdədən olan, Həsən Bərdədən olan bizim Həmayıl, aktrisamız, balaca balamız son yerlərdə çıxış elədi və bilmirəm, səs göndərmək vacibdir. Hal-hazırda siz Fərman Qasımovun SMS nömrələrini görürsünüz ekranda. Onu yazıb 86101-ə, 86110-ə və 86120-yə göndərəcəksiniz. Bununla neçənci dəfədir ki, Fərman son yerlərdədir, son pillələrdə qərar alıb. Və ötən həftə də 8-ci yerdə olması bugün də axırıncı çıxış etməsinə gətirib çıxardı və bu deməkdir ki, Fərmana çox az dəstək olur. Ötən həftədən də biz bunu görmüşdük. Ehtimal ola bilər ki, bugün Fərman yarışmanı tərk etsin. Amma əgər Fərmanın çıxışı cəmaatın xoşuna gəlsə, çox güman ki, onu dəstəkləyəcəklər və ön sıralara gətirəcəklər. Və Fərman biraz sürətləndir, çünki vaxtımız çox azdır. İndi sən daha sürətli işləməlisən, vaxt keçdikcə sən daha sürətli işləməlisən, amma zaman keçdikcə sən daha az sürətlə çalışırsan, mən bilmirəm nə baş verəcək, nə olacaq bu səhnədə. Səs faizləri tez-tez dəyişir, əziz tamaşaçılar. Kənan Cəfərov gedə bilər, Neftçaladan olan iştirakçımız Kənan Cəfərov gedə bilər, onun SMS nömrəsi 3-dür, 3 yazıb 86101-ə, 86110-ə və 86120-yə göndərəcəksiniz. Yalnız Azərsil abunəçiləri burada iştirak eləyirlər, bilirsiniz. Fərman, vaxtımız çox azdır. Sən uşaqların artıq haqqına girmiş olursan, bu qədər vaxt ayrıldı sənin üçün. Az mı qaldı, çox mu qaldı, səbrimiz tükəndi artıq. Fərmanın şəklini biz təyin etmişik. Görək indi nə olacaq, hələ bir söyləmirik. Görək bizim fikrimiz düz çıxacaq. Bənzəyəcək mi, bənzəməyəcək mi? Hər halda bunu biləcəyik indi. Artıq dahimiz o bizim. Fərman. Fərman, ürəyimiz çəkildi Fərman. Bravo! Rəşid Behbudov. Oxşatdı mı? Adnamahnı teatrının sərgisi olduğum üçün. Adə, sən nə iş görürsən? Bu şəkili mən aparacam öz teatrımıza. Ay Allah! Səni bu şəkilin bizim tiyatrıda... Səni inandırım ki, sənə görə hər dəfə sən şəkil çəkəndə mən ürəyimi, yağını yiyirəm, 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 yiyirəm. Kayalan, nə olacaq, nə baş verəcək? Mikrofonu götür səsini istə. Necə oxşatdın, necə oxşatdın? Mikrofonu götür səsini istə. Vaxt azdır, səs istə ancaq. Mən də öz növbəmdə müsifədən salamlayıram, xoş gəlmişsiniz deyirəm. Növbəti sən
gözəl sənətkarımız Rəşid Beybudovun şəklini mən bu məncə çəkdim. Səsiniz sizə fərman. Mən də öz növbəmdə bütün kürdəmirlərdən, ümumi Azərbaycandan səs görürüm və Rəşid Beybudovu sevənlərdən səs görürüm. Onu bütün Azərbaycan sevir. Bütün Azərbaycan. Tövbə Azərbaycan sevir onu. Və əyləş zəhmət olmasa... Mən də... Yox, əyləşmə, elə görək neçənci ilə gəlmişsən hal-hazırda. Və beləliklə, Fərman, hal-hazırda 6-cı yerdəsən, əyləş zəhmət olmasa. 4 iştirakçımız, sona qalan 4 iştirakçımız kimlərdir? SMS faizləri tez-tez dəyişir, ona görə son deyirəm mən əziz tamaşaçılar. Minaya, səsiniz də yenidən, çünki sona qalan iştirakçısan hal-hazırda, çox az səs gəlir sənə. Mən yenə də bütün Azərbaycan xalqından dəstək gözləyirəm. Və bizim bu qədim milli sənətimizə qiymət edən hər bir insandan dəstək gözləyirəm. Seyid Lazım ağa, Seyid Səttar ağa, Seyid Bəhmən babanın ocağından dəstək gözləyirəm. Çox gözəl. Kənan, buyur. Kimlərə deyilirsə, onlar səs istəsin. Kimlər arxadadırsa, sondadırsa, onlar səs istəyir, uşaqlar. Mən də Şürxacan Xeyriyyə Cəmiyyətinin prezidenti Akif Kərimov üzvlərinə dəstək gözləyirəm. Kəndimizdən, qohumlarımdan, Esevər dayıya minnətdarımı bildirən mənə dəstəkləyirlər. Kəndimizin şairi Sultan Abbasdan dəstək gözləyirəm. Bir dəqiqədən sonra səs vermə bitir. Asif Qəfərovdan və mənə baxan bütün Azərbaycan xalqının dəstək gözləyirəm. Çox gözəl. Hamayıl? Bir dəqiqədən sonra səs vermə bitir. Bütün bərdələrdən və bərdədən səs gözləyirəm. Nizami rayon Şah Yaradıcılıq Mərkəzindən, oxuduğum 265 sayılı məktəbdən, yaşadığım Günəşlidən səs gözləyirəm. Əliş, Qaraxan, Röşən, Hacasib babalardan, Ramin, Elzamin, Elçin, Elnur, Eminəmlərdən səs gözləyirəm. Eminəmin oğlu dostum Xasaydan səs gözləyirəm. Bütün Azərbaycandan səs gözləyirəm. Bəbişovlardan, Mahmudovlardan səs gözləyirəm. Çox gözəl. Bütövlüklə Azərbaycana mən səs gözləyirəm. Və səs vermənin bitməsinə çox az qalır, tamaşaçılar. Sayılı dəqiqələr və geri sayma başlayırıq. 10, 9, 8... 7, 6, 5, 4, 3, 2, 1, stop! Artıq veriləcək səslər keçərsizdir və hal-hazırda səslər toplanılır və mənə indi söyləyəcəklər ki, bir-bir həftənin birincisi hansı rayon oldu və mən bunu burdanca elan eləyəcəm. Beləliklə, həftənin birincisi olan rayonumuz Lerik Cahangir. Həftənin ikincisi Ağcabədi Hürü və Mehdi. Arxıya biraz. Üçüncü yerdə Murad Kərimzadə Tərtər. Dördüncü yerdə Fərman. Dördüncü yerdə sən Kürdəmir. 5-ci yerdə Minayə Laçın. Kömək eləyin Fərman Minayəyə. Və 6-cı yerdə. 6-cı yerdə Ləzginka Rəqs qrupu. Və Həmayınla Kənanı dəvət edirik səhnəyə. Bu iki iştirakçıdan biri gəlin ortaya zəhmət olmasa, biri layihəni tərk edir. O kim tərk eləyəcək onun adını çəkəcəm. Kim çıxır? Həmayıl Həsənova yarışmanı tərk edir. Təəssüf istəyirlə bunu qeyd edirik. Amma əziz tamaşaçılar, dəstəkləmək lazım idi. Ona görə də dəstəkləyin ki, gələn həftə təəssüf istəyirlə deməyəsiniz, tanıdım səni. Dəstəkləyin ki, deyəsiniz, ürəklə deyəsiniz, tanıdım səni. Və bizdən dərhal sonra ATV xəbər olacaq. Diqqətlə izləyin, dünyada və Azərbaycanda baş verən ən son yenilikləri ATV xəbər.
Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Vətənə! Gecəniz xeyir olsun, ATV Xəbər efirdə öz işini davam etdirir. Studiyada Gülnar Muxtar qızı da əvvəlcə xəbər başlıqları ilə qısaca tanış olaq. Dünya Xocalı barədə bilməlidir ki, bu cür qətillər və cinayətlər heç yerdə təkrar olunmasın. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva. Məhz buna görə də biz 2008-ci ilin mayın 8-də Xocalıya Ədalət Beynəlxalq Kampaniyasının keçirilməsi təşəbbüsünü irəli sürdük. Türkiyədə nəşr olunan Agos qəzetinin erməni əsilli baş redaktoru Xocalı soyqırımına görə Azərbaycandan üzr istədi. Erməni güçləri tərəfindən açılan bir ateş sonucunda öldürdülər. Ermənistan prezidenti Serj Sarkisyan Moskvaya səfər hazırlaşır. Martın 12-sinə planlaşdırılan səfər çərçivəsində hansı məsələlər müzakirə olunacaq? Gürcüstana kimyəvi maddə daşıyan qatarda yaranan nasazlıq kimyəvi məhlulun ətrafa axmasına səbəb oldu. Əraziyə giriş çıxış.